Assalamu alaikum, kadirli yurttaşlar. Bugün 4. April, bu da xülasəsi verə. Bankdakı iyi Qarabağlardakı dollar narxları ilə qoldan gəncə danışdırıb ödəmişlər. Bugün bankdə 1 milyon 140 min som oldu, mərkəzi bankdə. Qolda isə Qarabağlarda 1 milyon 120 min som oldu dollar kursu. Rubl isə arzaladı, bankdə 137 min som. Kolda ise 128 min som oldu Karabazar'da rubl narxı. Tengeye gelelim olsak, tenge 1000 som arzaladı. Kolda tenge 22 min som oldu. Yetibarlanmak için rahmet, sağ olunla, sağ yürümle. Şimdi videolarda görüşünce videomuzu koldan gelince like'la bilen kolla puatlanla. İnşallah.